Bir çoxları üçün az qala şantaj alətinə çevrilən GetContact. Bu tətbiq sizin nömrənin başqalarının cihazlarında necə qeyd olunmasını göstərir. Amma kimsə sizin adı qəsdən bu platformada pis görünsün deyə söyüşlə yaxud təhqirlə ifadə edirsə, bu zaman işlər qarışır. Çünki GetContact adların kimlər tərəfindən daxil edildiyini göstərmir. Bundan əvvəlki buraxılışlarımızın birində sizin haqqınızda yazılan ad təqlərinin bir-bir necə silinə biləcəyini göstərmişdik. Həmin videonu açıqlama qismindən yaxud YouTube videomuzun kartlar bölməsindən tapa bilərsiniz. Bugün isə GetContact-da yalnız bir ad saxlamaqla bütün haqqınızda yazılan təqlərdən can qurtarmağın yolunu izah edirik. AzərTel-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. AzərTel, rəqəmsal dünyanı yaradı. GetContact tətbiqinin çalışma məntiqi əslində sadədir. Siz bu tətbiqi smartfona yükləyib başqalarının adlarına baxmaq istəyən zaman tətbiq sizin icazənizlə kontakt listinizdə yer alan bütün məlumatları götürüb öz bazasına əlavə edir. Beləcə, tətbiqin yükləmə və istifadəçi sayı artdıqca bazasında olan adların sayı da artmış olur. Lakin siz bu tətbiqi silsəniz belə artıq məlumatlarınız GetContact istifadəçi olduğunuz üçün hamı tərəfindən görüntülənə bilir. Yəni, bir növ tətbiqi silməklə adınızı o siyahıdan çıxarmış sayılmırsınız. Adınıza olan çoxsaylı təqlərin görünməməsi yalnız seçilmiş bir adın görünməsi üçün edəcəyiniz əməllər biraz qəliz olsa da mümkünsüz deyil. Adınızın ekranda görünən formada sadəcə bir təqdə qeyd olunmasını, digər məlumatların görünməməsi üçün ilk görəcəyiniz iş GetContact-ı yenidən smartfona yükləyib adların görünməməsini istədiyiniz nömrə ilə hesabınıza daxil olmaqdır. Daha sonra aşağıda sağdan Others yazılan bölməyə keçid edib General hissəsindən Settings-ə daxil olmaq lazımdır. Buradan Account Settings-ə daxil olub Manage Account seçimin edərək Profil idarəsi bölməsinə gəlirik. Bu zaman aşağıda Freeze seçimi bizi qarşılayır. Freeze, yəni dondurmaq. Bu seçimi edib göstərilən səbəblərdən birini seçməklə profilimizi bir daha daxil olana qədər dondururuq. Belə olan halda isə artıq bu nömrəmizi kimsə axtarışda yazanda haqqımızda yalnızca seçilmiş bir tək çıxacaq. Başqa təqlər isə hamısı gizli qalacaq. Belə dostlar, əgər bu məlumatı faydalı hesab edirsinizsə, dostlarınızın da yararlanması üçün öz sosial media profillərinizdə yaxud storydə bölüşün. Bizim kanala abunə olub bildirişləri açmaqsa yadınızdan çıxmasın ki, ən son texnoloji həllərdən birinci siz xəbərdar olasınız.